ATV-yə girən kimi mənə dedilər ki, yeganə xanım sənin üçün nəsə gətirib. Hə. Hanı o? Çox gözəl bir paydır Zaur. Mənim Aha. çox dəyər verdiyim, çox sevdiyim Gəncə səbəti Bakı. Vay. Mən onlarla neçə illərdir, hətta Zülfiyə xanım da onların evinə onlardan alış-veriş eləyir. Onlar o qədər gözəl orqanik qidalardır ki, Zaur, mən bütün xanımlarımıza məsləhət görürəm ki, düz öz evimə alıb dadmadığım, yemədiyim heç bir şeyi ən əzizlərimə, yaxınlarıma məsləhət bilmərəm. Amma doğrudan da Gəncə səbəti Bakı əvəzsizdir. Bir Hə, bizə nömrədirlər. də bir neçə Nurana dəfə xanıma. səbət Adı üstündə, göndəriblər. adı üstündə bir. Adı üstündə. Bəli. Bəli. Gəncə Çünki səbəti, adam bəli. gərək yaxşıya yaxşı deyəsən, Zaur. Yaxşı deməyi bacarasan. Bunlar da yaxşıların Nə ən pik yaxşı ki, nöqtəsində olan nə yaxşı ki, bugün yaxşılardandır. siz sizi burada. Talih olsaydı vəssalam, o səbət mənə çatmayacaqdı. Zaur, deyirəm o səbətdə neçə cür qaymaq növü var. Hə, Gəncə Özü qaymaq qaymağı çox deyəndə sevirəm məlum mən. məsələdir. Biri var inəkdən, camışdan, qoyundan. Qulaq as, pendirlər, oradan isti çeşit təndir çeşit. çörəyi də gətirin Bax, uşaqlar. Nurana xanıma da sonsuz Ay, içində təşəkkür çörək də edirik. var. Ha, nə gözəl. Daha nə çörəklər içində onun neçə şirniyyat növü ədiyat Gəncə var. səbəti adı ilə Ağzım sulandı. Bakıdan alınma məhsullar var bazarlardan. Hə, fərqli-fərqli Ondan olur. deyil. Doğrudan hər gün Təbii, gəlir. orqanik. Gəncə Hər gün Gəncədən gəlir və çatdırılma da pulsuzdur. Bax Zaur, deyir o, görünən dağa nə bələdçi. Gəl, ey, gəl, gəl. Görünüşünün özü bir Allah. Zaur, bu bir hissəsidir, əzizim. Bəli, bilirəm, bilirəm. Hə, bu xırdaca bir göz, hissə. göz haqqınızı halal eləyin. Mən əslində qalsa, Allah nə gözəl qoxur. Qoxu. Bu şirin çörək də. Çörək deyirik də. O. Ay, nə gözəl. Kömbə, kömbə. Mən tək yemək Kömbə, istəmirəm. kömbə, kömbə. Sizə də verməyəcəm. Yox, uşaqlara maması verəcək. Sən də dad. Baş üstə. İtirmərəm, narahat olma. Ay da şirin çörək. Çox ha, çox gözəldir. Hələ sən o qutabın iynə bax, Zaur. Qutab da O var. qutabdır da Gəncə Zaur, hər qutabı. şey var. Göy, Allah. göy də, göy bilirik ki, bizim Gəncəmizə məxsusdur da. Allah. Burada xiyar, pomidor, Qaymaqlar, pendirlər baklava, çeşid-çeşid. şirniyyatlar. Bəhməz, Allah. təmiz çəkmə bəhməz. Aa, Zaur. sənə bir söz deyim. Valla mən bizim tamaşaçılar bilir, tez-tez öskürürəm deyə mənə bəhməz demişdilər. Mən oğluma tez-tez verirəm. Onu apar evdə yavaş-yavaş mış elə. Hə, uşaqlar, bundan Nurana gözünüzü xanımı çəkin. öpürəm. Bəhməz. Çoxlu-çoxlu. Sən, Bunu da, bunu da. bu baldır. Daha Zaur, çatdırılma